bacılardan, kardeşlerden, herkesten xahiş edirəm. Oğlumun dərdinin dərmanı oğlum həyatını itirməsin. Kanalımıza Tovuz rayon sakini Aysel Məmmədova müraciət edərək deyir ki, onun oğlu qan xərçəyindən əziyyət çəkir və bir ildən artıqdır ki, oğlunun müalicəsi üçün əlində olub qalanını da satıb onun müalicəsinə qoyub. Həkimlər onun oğlunun təcili əməliyyat edilməsini desələr də, lakin ailənin bu əməliyyat etdirməsi üçün heç bir maddi vəsaiti yoxdur. Qəlbi dağlanan çarəsiz ana üzünü Azərbaycanın imkanlı və xeyirxah şəxslərinə tutaraq, onun oğlunun əməliyyatına köməklik göstərilməsini xahiş edir. Biz də Kanal 13 olaraq inanırıq ki, imkanlı və mərhəmətli şəxslər öz yardım əlini bu körpə balamıza da tez bir şəkildə uzadar. Salam, mən Məmmədova Aysel, Məmmədova Nurqanın anasıyam. Tovuz rayonunun Nala çökəndindənik. Oğlum 2020-ci ildə oxuyab rayona qan xərçəyindən əziyyət çəkir. Hər bir maddiyyatımız, hər bir şeyimiz 1-4 ayda tükənmişik. Oğlumun artıq ili əməliyyatına ehtiyacı var. Oğlumun variantı ən ağır variantı, en variantıdır. Yoldaşım özü ürək əməliyyatı keçirib, heç yerdə işləyə bilmir. Bütün əlimizdə olan imkanımız, hər şeyimizi satıb onu əməliyyat edilmişik. Oğlumlar iki dəfə ili analizi götürülərindən sonra həkimlər qərar verdi ki, təcili ili əməliyyatı olunmalıdır. Yoxsa oğlumun həyatını itirə bilər. Bütün imkanlı şəxslərdən. Bacılardan, kardeşlerden, herkesten xahiş edirəm. Oğlumun dərdinin dərmanı oğlum həyatını itirməsin. Sizin bir manatınıza bizim ihtiyacımız var. Çox xahiş edirəm, yalvarıram. Oğluma dəstək olun.